Bu şeir Raddin Sabir Füzuli anıl dostlarına həsr olunub. Şeirin müəllifi Tahirə Hüseynova. Hər il mayın biri yenə yığışıb biz yada salırıq ötən illəri. Necə şirin olub xatirələr. Oxşuyur hər dəfə saf könülləri. Uşaqlıq dövrünə xatırlıyardıq. Məmməkdən, Cəmil'dən söhbət açardıq. Atalı, analı necə xoşbəxtdik. Sevincdən dünyaya işıq saçardıq. Qayğısız, kədərsiz, qəmziz illərin martı da, mayı da gözəl keçərdi. Qə피 qə피 yürüb pul toplayardıq. İlin hər ayı da gözəl keçərdi. Süfrəmiz qəzetdən olardı o vaxt. Hər gələn günləri şad yaşayardı. Qonaq qəbulərdik bir-birimizə. Dostlara edərdik, yad yaşayardı. Dəlli də yورشub illərdi ki biz pozmuruq o dövrün o adəfinə ildə bircə dəfə uşaqlaşırıq. Allah çox görməsin səadətinə. İldə bircə dəfə uşaqlaşırıq. Allah çox görməsin səadətinə.